taktiki gruplarının derinlikten ilerleyerek, müdafiye olunan düşmanın üzerine hücuma geçerek onun darmadağın edilmesi ve düşman derinliğinde yükseklikleri ve arazi kısmını ele geçirerek möhkəmlənmək. Azərbaycan-Türkiyə birgə döyüş açıcı taktiki təlimləri davam edir. Taktiki təlimlərdə hər iki tərəfdən minədə şəxsi heyət, 60-a yaxın döyüş texnikası, 30 artilleriya qurğusu, 20-yədək döyüş helikopteri və digər döyüş texnikaları iştirak edir. Mustafa Kemal Atatürk 2019 Azərbaycan-Türkiyə birgə döyüş açıcı taktiki təlimləri keçirilib. 3 gün davam edən birgə təlimlərdə iki ölkə ordularının şəxsi heyəti, zirehli texnikası, artilleriya qurğuları və minatanları, hərbi hava qüvvələrinin döyüş və nəqliyyat helikopterləri, həmsinin hava hücumundan müdafiə və zenit raket bölmələri iştirak ediblər. İki ölkə askerleri arasında uzun yıllardır devam edən askeri işbirliği ve koordinasyon neticesinde fevkalade bir tatbikat olduğunu düşünüyorum. Ve bu iki ülke askerlerinin bu tatbikat sayesinde ortak çalışabilme, birbirini anlayabilme, birbirlerinin harp silah araç ve gereçlerini tanıma ve kullanma konusunda iyi bir eğitim vesilesi olduğunu düşünüyorum bu tatbikatın. Buraya Türkiye'den bir motorlu piyade bölüğü ile 85 kişi olarak geldik. Geldiğimiz günden bugüne kadar Azerbaycan halkının, Azerbaycan Silahlı Kuvvetlerinin ordusunu bize göstermiş olduğu yakın ilgi ve alakadan son derece memnun kaldık. Bunu herkesin huzurunda ifade etmek isterim. Bu bizim kardeşliğimizin, bu bizim dostluğumuzun ne kadar eskilere dayandığını, ne kadar köklü bir kardeşlik bağı olduğunun bir işaretidir. Rehberlik tarafından koyulan esas tapşırıklardan biri, her iki devletin ordusunun karşılıklı faaliyetin, her taraflı təminat suallarının ve idare etmenin təşkil olunması tapşırığı verilmiştir. Təlimin gidişatında, təlimdə iştirak edilen şəxsiyyətin bilmeden taktiki şərait bir neçə dəfə değiştirilmiş ve şəxsiyyət bundan nəticə çıxararaq karşılıklı faaliyetin, her taraflı təminatın ve idare etme suallarını yüksek səviyyədə yerine getirmişler. Qeyd edək ki, təlimlərin əsas məqsədi qərargahların müştərək planlarının hazırlanması, şəxsi heyətin döyüş hazırlıq səviyyəsinin artırılması və onların birgə əməliyyatları icra etmək vərdişlərini inkişaf etdirməsi ilə Azərbaycan və Türkiyə hərbi bölmələrinin qarşılıqlı fəaliyyətinin koordinasiyasına nail olmaq, həmçinin təcrübə mübadiləsi həyata keçirməklə iki ölkənin hərbi qulluqçularının qarşılıqlı münasibətlərinin və qarşılıqlı anlaşmasının yüksək səviyyədə saxlanmasıdır. Anar Kəlbiyev, Bəxtiyar Məmmədov, Əhməd Xəlilov, Azvision TV.